Polşa, Bolş, Viena. Bu qədər seçim olduğu halda niyə məhz, mən Almaniya? Hər kəsə salamlayıram, mənim adım Campolat Tağıyev və bu videoda Almaniya seçməyimin 5 səbəbi haqqında danışacağam. İlk növbədə Almaniyada texniki təhsil çox yüksək səviyyədədir. Ona görə əcəz IT mühəndisi və ya kompüterlə bağlı olan istədiləm bir şey oxumaq istəyən varsa, Almaniyada oxumağı məsləhət görürəm. Bu hətta bəzi araşdırmalarda da göstərir ki, bəzi Almaniya universitetləri hətta dünya üzrə seçilirlər. İkinci və hətta ən əsas səbəblərdən biri Almaniyada təhsilin puzsuz olmasıdır. Düzdür, əgər burada tanış yoxdursa, yəni qeyyimoxla gələ bilmirsinizsə, onda blok akkaunt açmalısınız və içini 10.000 evro pul qoymalısınız. Amma o dəmək deyil ki, siz bu pulu dövlətə verirsiz. Bu sizin öz akkauntunuz kimi qalır və daha sonra həmin 1000 10 yevrodan istifadə edirsiniz. Lakin digər ölkələrdə, məsələn, Avrişda, səfiləmirəm, illik 40.000 dollara yaxın pul lazımdır və bu sadəcə institut üçündür. Qalmaq yeri var, yəni qalacağın yerə ödədiyin pul var, yemək pulu var, fəsarə. Və, və, və bu sadəcə bir ilin puludur. Ona görə ora verdiyim həmin pulu bunəsi Almaniyada oxuyub və təhsil həyatımı bitirəndən sonra iş həyatımda istifadə edə biləyəcəyimi daha üstün görürəm ə daha sonra burada biliyə çox önəm verirlər. Bu üçüncü səbəb. Nə mənada biliyə önəm verirlər? O demək deyil ki, yəni səhərdən axşama dərsə çağırırlar, bunu eləməlisən, onu eləməlisən. Yox. Həqiqətən də savadlı bir insansan, yəni öz sahəsində mütəxəssisləşmiş insanın öz ölkələrində saxlamaq üçün hər şey eləyə bilər. Bir iki məsəl çəkim. Bunlar mənim övz tanışlarımdandır. Azərbaycanlı qız var idi burada. Ailəsi onu Azərbaycana qayıtmağını istəyirdilər o Almaniyadadır və həkimlik oxurdu. Həkimliyini bitirmişdi. O Azərbaycana qayıdacaqdı, lakin ona təklif gətirdilər ki, Almaniyada qal, ev pulunu da verərik, işə də düzəldəcəyik, sənə flan qədər maaş verəcəyik il boyu. Və hətta qız söndü dedi ki, mənim ailəm bura gəlməlidir, bu qərarı bir yerdə verməliyik. Onun ailəsinin gəliş pulunu, qalmağı yer, hər şey qarşıladılar, ailəsi gəldi, razılaşdı və hal-hazırda əmim qız burada həkim olaraq işləyir. Və bu sadəcə hallardan biridir. Yəni məsələn, ITEL üzrüm təxilssizdirsə, sizi burada saxlamaq üçün hər şey edirlər, hətta ev alırlar, ev hədiyyə verərlər, evin və ya kirasını ödəyirlər. 4-cü səbəb burada insan hüquqları həm çox yüksək qorunur, həm burada xidmətlər çox yüksəkdir, və ondan əlavə sığortada çox yaxşıdır. Məsələn, bir-iki hal olub ki, eşitmişəm ki, qəzada maşının yarısı məhv olub, amma sığortaçı ödəyə təzə maşın alıb veriblər, məsələn, Haqlar necə qorunur? Burada heç, kim, heç kimin hüququnu yiyə bilməz. Bir insan axıra kiməsinin haqqını istəyə bilər. İstənilən şəhərə polis çağıra bilərsən. Restorana girəndə heç kimsədən pis danışanmız, ona görə belə polis çağıra bilərsən. Ona görə burada haqlər çox yüksək dərəcədə qorunur. 5-ci səbəbdə tələbəlik gələndə insanın ağılı işə gəlir. Yəni tələbəliklə bərabər çox vaxt işləmək də lazımdır ki, tələbatı qarşılaşdıya biləsən. Araştırmalarımın nəticəsində görmüşəm ki, Almaniyada minimum, yəni saat ərzində verilən minimum maaş saatı 10 evro 45 sentdir. Amma hal-bu ki, məsələn, ABŞ-da saatı minimum 7 7 dollar 25 sentdən başlayır mənim bilə. Ona görə gələcəyi düşünəndə həm də maaş cəhətdən, həm Qiymətlər də burada çox bahalı deyil. Mən şəxsən Berlində yaşayıram. Mən məsələn yemək pulum təxminən aya 250-300 yevro eləyir və bu da mən həddindən artıq çox yeyirəm bunu da nəzərə alım. Yəni normal insanın yemək pulu maksimum eləyir 100-200 yevro. Evdə bişirsə təbii ki. Buna <laughs> görə və burada 100, 200 evronu sadəcə 10 saat işləyərək qazana bilərsən. Yəni heç bir şey deyil. Və bu qədər. Bu mənim Almaniya seçməyimin 5 səbəbi idi. Əgər soruşsa as ki, peşmanam yox. Düzdür, dəşdər çətindir o bir yana. Amma Almaniya ümumiyyətlə mənə xoşuma gəlir. Çox vaxt deyirlər ki, ay insanlar soyuqdular. Ay, əm, havalar soyuqdur. Havalar düzdür soyuqdur olmaqla, amma insan gəldikcə öyrəşir. Yəni sadəcə soyuq olur. Yay isti olur, kış soyuq olur. Ə, i̇nsanların soyuqluğuna gəldikdə, soyuq insanlar hər yerdə var, düzdür. Acıda daha çox ist insan var, amma yeri yəni bunlar sadəcə ə, həddindən artıq çox səmiyətə xoşlanmırlar. Yolda mən indiyə kimi kimindən nə istəmişəm, həmişə kömək eləyiblər, yol falan soruşmuşam, düzdür. Məsələn, sönüb demişəm ki, salam necəsiz? Yol soruşuram. Salam necəsiz? Düzdür, cavab qaytarmıyıblar, amma yolu həmişə deyiblər ki, belə getmək lazımdır. Bunu eləməlisən. Və yox, çətin vəziyyətə düşəndə də həmişə köməyini. Filosoflardan falan bir neçələ fiyqı yığılmışam. Həmişə cavab soruşublar ki, qaydasında da məhərsə şey yox. Yəni hər yerdə yaxşı insanlar var. Şəhərlərə təcəllidikdə bura, yəni hər insan oyuxundur. Yaşlılıq sevin insandırsa, məsələn, bəzi şəhərlər var ki, başlanğıcı yaşlılıqdır. Böyük bir kənd kimi hər şəhərin qıraqları elədir. Ondan əlavə onun süs və şəhərlər. Hündür binaları xoşdursa, ona uyğun da şəhərlər var. Məsələn, Berlində hündür binalar çoxdur. Bu günlük bu qədər. Uşaqlarınız varsa rəidlərdə qeyd eləyin. Sağlamat qalın. Görüşənədək.